Yeni ev. Nədir bu yeni ev məsələsi? Kərim də yeni evə köçür, Aysun da. Çox mübarək Aysun. Çox sağ olun. Haradadır ev, nə məsələdir? Bir balaca açıqlama verin bizə. Evimiz Bakıdadır. Aha. Yeri tikili binalardan birindədir. Aha, xeyirli olsun, sağ olun. Elə böyük bir şey deyil, üç otaq bir evdir yəni. Neçəci mərtəbə? 13. 13-ü neçə mərtəbəlidir? İnanırsınız bilmirəm. 14. Hələ bilmir ki, neçə mərtəbəli evin, ancaq 14-cü, 13-cü mərtəbəsində. Anarın əsəri yadıma düşdü, 5 mərtəbəli evin 6-cı mərtəbəsində, buna yadıma düşdüm. Nə vaxt köçürsən? İnşallah. İnşallah bu həftə. Bu həftə? Bəli. 3 otağın 3-ünü doldurmaq lazımdır. İnşallah. Valla reklama doldurmuşam. Fikir verdim. Halal olsun, sağ salamat. Bütün cehizlərimi reklama almışam. Ay maşallah, özün almışsan yoxsa ana kömək etdi, rəqsana kömək edi? Əlbəttə, bir çox şeyə o əli var, o kömək eləyir. Amma mən belə insanam ki, bir şeyə pulsuz ala bilirəmsə, niyə ona pul verim ki? Reklamdan eləyə bilirəmsə, heç vaxt ona pul verməli. Ay, maşallah. İndi orada kim yaşayacaq? Şeydə rəsxotsuz qızam mən. Başa düşdü ki, rəsxotsuz qızam. Neçə, üç otaqda kimlər olacaq? Biri mənim qardirobumdur. Biri sənin qardirobun. Bir otaq getdi qardiroba. Aha. Biri qonaq otağıdır, biri də yataq otağıdır. Yəni tək qalacaqsan orada, başa düşmədir. Əlbəttə yox, ailəliyəm də, indi həyat yoldaş. Arada nəsə söz-söhbət oldu. Əşə, olanda olur da deyirlər, heç nə olmaz. Yaxşıdır mı hər şey? Min şükür. Onda barışma xəbəri düzdür. Əslində, yaxşı edirsən. Həyat sənindir, ailədə söz-söhbət olsa da, olmasa da, yenə də qərar sənindir. Yəni, həyata insan bir dəfə gəlir və düzgün qərar verməlidir.